Bakıda 100-dən çox Əfqanistandandan olan mühacir avqustun 23-də aksiyaya cəhd edib. Onlar BMT-nin Bakı ofisinin önünə toplaşıblar. Azadlıq Radiosuna danışan Əfqanistandandan olan qaçqınlar deyir, tələbləri üçüncü ölkəyə getmələrinə şərait yaradılmasıdır. Onlar bildirir ki, polis toplaşmalarına icazə verməyib, aksiyanı dağıdıb. BMT-nin baş ofisindən Əfqan qaçqınlarının şikayətlərinə hər hansı reaksiya almaq mümkün olmayıb. BMT-nin qaçqınlar üzrə ali komissarlığının Qlobal tendensiyalar 2020-ci il ərzində Zorla didərcin salınmalar adlı hesabatına görə dünyada 2.6 milyondan çox Əfqan qaçqın həyat yaşayır. 2019-cu ilin rəqəmlərinə görə BMT-nin mandatı altında Azərbaycan da xarici ölkələrdən olan qaçqınların sayı 1944 nəfərdir. Onlardan 1206-sı Əfqanistanla olan qaçqınlardı. Onlar Azərbaycana bu günlərdə Talibanın Əfqanıstanda hakimiyyəti ələ almasından öncə köçüblər.